sağ tərəfdə qazi və şahid ailələri üçün yaşayış binaları tikdilər. Orada su var. Sol tərəfimizdə Hökməli kəndidir. Hökməli kəndində də su var. Məsafəmiz də çox qısadır. Və ortada bizə bu boyda ailəyə su çəkmirlər. Və çox xahiş edirik su çəksinlər. Sağımızda da su var, solda da su var. Bizə çəkmirlər. Su çəksinlər hər bir evə, şotçı qoysunlar. Bizdə bu pul geçsin devlətin büdcəsinə. Kimisə cibinə getməsin də, 2 nəfərin, 3 nəfərin. Geçsin devlətin büdcəsinə. Hamıya da şotçı qoysunlar. Bizdə kanalizasiya su nə qədər eləyir, ödəyək. 18 il müddətində deyirsiniz bu problemdən əziyyət çəkirsiniz. Bəli, bəli. Bu müddətdə niyə fikrinizə sular hələ çəkilmir bu əraziyə? Çəkilmir də. Bizi belə aldadırlar. Hər il deyirlər çəkiləcək, çəkilməyəcək. Sonra da çəkmirlər. Baxmırlar şikayətimizə. Biz elə yola verirlər, deyirlər ki, hə, çəkəcək, çəkmirlər. Ciddi şikayətə baxan yoxdur. Ona görə biz birbaşa, bizim əlacımız qalıb ancaq prezidentimizə. Biz prezidentimizə müraciət edirik. Çox xahiş edirik. Doğrudan da əhali çox acınacaqlı vəziyyətdədir. Bu yayda bütün həyətdə ağaçlar quruyub. Camaat evdə suyu istifadə edə bilmirik. Uşaqlar məktəbə gedir, camaat işdən gəlir. Su, bilirsiniz də, hər şey su ilədir. Nə qədər də burada su almaq olar? Bir ayda 4 dəfə, 5 dəfə su alırıq. Suyun da maşını 35 manat, 30 manat. Günü gündən də qalxır. Sonra da verib çəkdir. Sonra da 35-40 manatda təzdən maşına su veririk ki, kanalizasiya gəlsin, bu suyu çəksin. Bax, su həyatda olun. Bizi də gör, həyatda məhrum eləyiblər. Suz necə yaşayaq? Hər şey su ilədir. Yəni, çox xahiş edirik cənab prezidentimizə, İlham Əliyev cənablarına. Çox xahiş edirik bizim bu su kanalizasiya xəttimizin çəkilməsində bizə yardımcı olsun. Binəqədi rayonunun Xocasəni bələdiyyəsi Nil Çiçək qəsədəsində yaşayırıq. 18 ildir ki, biz burada yaşayırıq, nə kanalizasiya, nə su sistemimiz var bizim, yoxdur. Quy qazırıq, paseynlər qurub, suyu ora yığırıq. Gündə də aya 4-5 maşın su alırıq. Mən özüm məcburu köşküyün, həm də şəhid ailəsiyəm. Bunu heç cür bizim imkanımız çatmır ki, bu suyu alaq. İndi bu dəqiqə bütün dünya, devlət, hamısı sağlamlıq, gigiyenadan insanların danışır, sağlamlığına. Biz o suyu yığırıq paseynlərə, quylara, çirlənmiş, onunla bilmirik nə cür sudur, həmin su iylənir orada. Belə illaq zat deyəsək, qurt düşür sulara, quylarda. Onu da biz istifadə edirik, yeməyimizə, içməyimizə istifadə edirik. Biz hansı əsrdə yaşayırıq, hansı devirdə yaşayırıq ki, şəhərin ən yaxın olan bir qəsəbəsində nə kanalizasiyamız, nə suyumuz yoxdur heç biri. Biz prezidentdən xahiş edirik ki, bizə köməkdarlıq eləsin, kanalizasiyamızın, suyumuzun çəkilməsində bizə köməkdarlıq eləsin. Çünki biz hara müraciət eləmişiksə, həmişə biz aldadıblar. Bir bizim güman yerimiz prezidentlikin, cənab İlham Əliyev bizə köməkdarlıq eləsin. Su yoxdur, sudan ötürü qalmış, çox çətin vəziyyətdə. Çox çətindir. Kanalizasiyamız yoxdur, yerdən quy qazıb ora yığırıq. İçdiyimiz suda qurt düşür, nə bilim mən, zibil düşür. Külək zibillə doldururuz, biz də ona istifadə edirik. Çarəmiz yoxdur ona görə. Bilmirik haradan gəlir. Hər şey məlumdur bu sular. Gələn sular. Binəqədi rayon, Şəh masivi, yeni yaşayış masivini bax, əhalisi. Mindən çox sakinlər, mindən çox burada ev var. Hamısı fərdi evlərdir. Hər evdə də ən azı 4-5 əhali yaşayır. Minə vurun, görün nə qədər eləyir. 18 ildən çoxdur, bəs biz burada yaşayırıq. Cəmaat yenə fərdi evlər tikir, yaşamağa davam edirik. Ancaq bizim su xəttimiz, nə kanalizasiya xəttimiz ümumiyyətlə yoxdur. Bu 18 ildə, bax, budur hamısı da yazılı müraciətlərimiz. İcra hakimiyyəti, Binəqədi icra hakimiyyətinə, Nazirlər Kabinetinə, Azər Suya, dəfələrlə özü də, hamısı dəfələrlə müraciət eləmişik. Xocasən bələdiyyəsinə. Bizim müraciət edirik, amma cavab gəlir ki, hə, su çəkəcəyik, amma çəkən yoxdur. Bu boyda əhali var. Suyun maşınını 35 manata alırıq.
yayın günüdür. Bir evde əhali çoxdur da, elə olur bir həftədə 2 maşın su alırlar, ayda 4-5 maşın su alır. Bu cəmaat nə qədər pul qazanır ki, 200-300 manat ayda suya versin. Bizim müraciətimiz birbaşa cənab prezidentədir. Biz prezidentdən çox xahiş edirik ki, bax bu boyda əhalinin hamısının hamının evində uşağı var, qocası var, körpəsi var. Həyatda ağaçlar quruyur. Şəhərə yaxın biz. Şəhərə yaxın, ən yaxın qəsəbəsiyik. Bizə su çəksinlər, bir də kanalizasiya xətti çəksinlər. Çox xahiş edirik, çünki o birisi instansiyalara dəfələrlə getmişik, dəfələrlə, bax budur, çəkə də bilərsiniz. Yazılı müraciət eləmişik, əhalinin ərizəsi, qolları, heç bir nəticə yoxdur. İki il bundan sonra, bundan əvvəl gətirdilər turbaları, tökdülər aşağı ki, sizə su çəkirik. Bir ildə bizi belə aldatdılar. Burada uşaq yoxdur ki, hamısı bax yaşlı başlı insanlardır, hərə bir ailənin sahibidir. Yenə də deyirəm, bizim müraciətimiz birbaşa prezidentin özünədir. Cənab prezidentimizdən, İlham Əliyev cənablarından çox xahiş edirik. Bizim bu su məsələmizə bir əncam çəksinlər. Neçə vəziyyətdə bu vəziyyətdəsiniz? 18 ildir. Burada su, kanalizasiya xətti ümumiyyətlə yoxdur. Hər həyətində bir su quyusu qazıb su alırıq, kanalizasiya yenə quyu qazıb tökürük, bütün evlərimiz çat verir. Bax, gedib çəkin, bütün hamının evləri çat verir. Yəni, çox xahiş edirik. Bu qədər də olmaz. Su həyatdır, bizim də həyatda məhrum eləyiblər. Azərsuda dəfələrlə olmuşuq. Dəfələrlə. O, belə, bugün sabah çəkiləcək deyirlər, amma çəkmirlər. O, bizi belə aldadırlar. Hər il deyirlər ki, hə, bu il sizə mütləq su çəkəcəyik. Bu il keçdi, gələn il yenə, həmən şey. Yenə gedirik, müraciət edirik, ərizə yazırıq, şikayət edirik. Baxan yoxdur. Elə bizi uşaq kimi aldadırlar. Bu il deyirlər, gələn il, gələn il deyirlər, o bilsin, 18 ildə belə biz şikayətlik getmədiyimiz yerdə yoxdur. Hər dəfəmdə gedəndə Azərsudu bizi ötür-ötür. Hər il deyir ki, növbəti ilin planına salmışıq. Deməli, 2013-cü ildən 12 ildir ki, biz buradayıq. Haliyyədə, deməli, hər dəfəm deyir ki, növbəti ilin planına salmışıq. Buna baxmayaraq, bizdə, deməli, su kanalizasiya böyük bir problemdir. Əhali içməli suyu, o mal heyvan içmədiyi yerdən içir suyu götürürlər. Amma hər bir maşına, deməli, 30 manatdan yuxarı biz xərcləyirik. Ayda, deməli, böyük ailələr 3 dəfə, balaca ailələr 2 dəfə su alırıq. Buna baxmayaraq, heç kim bizim şikayət etmir və prezidentin bu barədə fərmanı var. Bakı və Bakı ətrafı qəsəbələrin su və kanalizasiyanın çəkilişi üçün 2022-ci ilə qədər tamamlanmalıdır. 2022-ci ilə gəlib satmışıq və ilin sonunda heç bir deməli, hərəkət olunmuyor bizim bayramızda. Suyu alıb yığırıq hovuza, buradan istifadə edirik. Amma bilmirik ki, bu suyu haradan gətirirlər bizə. İçinə hər cürə zir-zibil dolur. Belə istifadə edə bilmirik də. İşıqda keçəndə heç oradan su çıxada bilmirik. Ayda 2-3 dəfə, 4 dəfə su alırıq. Amma ayın başına kimi qutarır.